duvar, ef her duvar, ef her dedim. Hacı tersil hakkında da şacıyım. Yaratan cihetler, oturup doğan cihetler. Damlamlarınızın gözelliğinizin sırlarını da şacıyım. İstediği işin arkasında gezip kur kazan. Her duvar, ef her dedim. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyirli olsun, hər civar efirdədir. Arzu olunan gülüşdən danışacaq, təbəssümdən danışacaq. Dişlərimizə necə qulluq etməliyik ki, ürəkdən təbəssüm edə bilək, utanmayaq, çəkinməyək. Bu haqda bizə ətraflı məlumatı çox peşəkar bir doktorumuz var. O verəcək və necə qoruyub saxlamalıyıq dişlərimizi bizə məsləhətlərini söyləyəcək. Siz isə diqqətli olmalısınız, efirimizi izləməlisiniz ki, həmin peşəkar doktora sizi tanıyasınız. Hüseyn Hüseynzadə, tip elmləri üzrə fəlsəfə doktoru, ağız və üz-çənə cərrahı, estetik stomatolog, implantolog, New York Elmlər Akademiyasının həqiqi üzvü, Azərbaycan Tibb Universitetinin Normal Fiziologiya Kafedrasının professoru Şahin Hüseynovun övladıdır. Azərbaycan Tibb Universitetinin Stomatologiya Fakültəsini bitirib. Ağız və üz-çənə cərrahiyyəsi üzrə aspirantura pilləsində təhsil alıb. Tibb elmləri üzrə fəlsəfə doktoru, namizədlik dissertasiyasını müdafiə edərək 24 yaşında ən gənc fəlsəfə doktoru adını alıb. Bir metodik tövsiyə və bir səmərələşdirici təklifin müəllifidir. Müxtəlif illərdə Azərbaycan Tibb Universitetinin ağız və üz-çənə cərrahiyyəsi şöbəsində, üz və çənə cərrahi vəzifəsində, Türkiyənin İstanbul Cərrahpaşa Universitetinin paradontologiya şöbəsində və 19 Mayıs Universitetinin çənə üz cərrahiyyəsi şöbəsində çalışıb. Hal-hazırda prof klinikasında estetik stomatolog, implantolog vəzifəsində çalışır. O həmçinin Azərbaycan İmplantologlar İctimai Birliyinin regional inkişaf proqramının rəhbəri, Türkiyə və Ukrayna İmplantologlar Cəmiyyətinin üzvü, İmperio Akademiyasının Təşkilat Komitəsinin sədridir. Siz söylədiyim kimi bizimlə birlikdə tibb elmləri doktoru, ağız və üz-çənə cərrahı, estetik stomatolog, implantolog Hüseyn Hüseynzadədir. Xoş gəlmişsiniz. Sağ olun. Necəsiz? Çox sağ olun, necəsiz? Yaxşıyam, çox sağ olun. Tamaşaçılarımızı da salamlayırıq. Bugün bildiyimiz kimi mövzu stomatologiyadır, gülüşlərdir. Ona görə biraz yaxın otursunlar ekranlara, çox maraqlı olacaq. Əlbəttə ki, maraqlı olacaq, çünki hər kəs ürəkdən təbəssüm edə bilmir, doktor. Hər kəs o qədər şanslı doğulmuyor və o gözəl dişlərə doğuşdan malik olmayanlar var. Onlar nə etməlilər, bu haqda bugün danışacaq. İmplantologiyadan danışdıq. Görürsən, neçə ildir artıq implantologiya kimi bir cərrahi üsul var və son illər bilirəm ki, artıq bu dəb halını alıb. İmplantologiya artıq Azərbaycanda çox məşhur olub, populyarlaşıb. Bir 5 il bundan öncə patientlərə implantasiya haqqında məlumat verəndə onlar üçün qaranlıq bir şey olurdu. Çox maraqlı suallar verirlər ki, doktor, bəs implantasiyadan sonra bədxəsəli şişlər əmələ gəlir, sağalmayan xəstəliklər əmələ gəlir. Amma şükür günümüzdə artıq insanlarımız çox mariflənib, artıq özləri gəlib istəyirlər ki, doktor, mənə implantasiya edin. Hətta markanı da özləri söylüyor, proseduran gedişatını da söyləyən patientlərimiz var. Bu, sevindirici haldır, çünki insanlarımız artıq ağız boşluğu sağlamlığına fikir verirlər. Əvvəl kimi hər kəs diş ağrıyan kimi gəlib dişini çəkdirmir. Yəni, bu həm bizim üçün, həm patientlərimiz üçün çox gözəl bir haldır. Ümumiyyətlə, implantasiya ən çox verilən suallardandır bizə patientlər tərəfindən ki, doktor, bəs implant neçə ildə olunur? Ümumiyyətlə, araşdırmalar qədimə gedir. Eramızdan əvvələ qədər hətta qazıntılar nəticəsində aşkar olunub ki, qədimdən insanlar diş itirildikdən sonra o gözəlliyi, o təbəssümü geri qaytarmaq istəyiblər. Ona görə həmişə insanlar axtarıb dişlərinin yerinə cürbəcür daşlar, cürbəcür metallar qoyublar. Lakin implantasiya 19-cu əsrdən, artıq 19-cu əsrin əvvəli, 18-ci əsrin sonu, 19-cu əsrin əvvəllərindən başlayıb daha inkişaf eləməyə. İlk yaradıcısı Brani Markdır. Əfsuslar olsun ki, keçən il o 96 yaşında həyatını itirdi, vəfat etdi. Dünya stomatologiyası üçün, implantologiyasının çox böyük qatqıları olub və bugünkü günümüzdə implantasiyanın bu qədər inkişaf eləməsində onun çox böyük əvəzsiz rolu var. Və 50-ci illərdən bugünə qədər artıq cürbəcür implant növləri olub, cürbəcür metallar qızıldan, gümüşdən, titandan və sonda titan üzərində qalıb ki, məqsəd burada implantın
çənə sümüyünün birləşməsidir. Və əminliklə deyə bilərik ki, artıq implantasiya tam qorxusuzdur. Heç bir əlavə fəsadı yoxdur. Yəni, implant materialının özünün, orqanizmə heç bir əlavə fəsadı yoxdur. Azərbaycanda da artıq 20 ilə yaxındır ki, çox geniş fürsat alıb. Günümüzdə çox gözəl, yəni, bu əməliyyatda icra olunur. Bəli, tamaşaçılar, gözəl təbəssümdən və gözəl dişlərdən danışırıq. Onu necə əldə edə bilərik? Müzakirələrimiz davam edəcək, amma hazırda vaxt dostlarımızındır. Övladınızın yay istirahətini maraqlı keçirməyini, doyunca əylənməsini istəyirsinizsə, üz tutacağınız yeganə məkan Avtosalon Oyuncaqlar Diyarıdır. Uşaqların arzuları burada çin olur. Yüksək keyfiyyətlə istehsal olunmuş avtomobil və velosipedlər bir məkanda. Günün ən aktual, əyləncəli nəqliyyat vasitəsi Segway-ləri də Avtosalon Oyuncaqlar Diyarından əldə edə bilərsiniz. Hər yaşa və istəyə uyğun, müxtəlif ən müasir funksiyalı oyuncaq nəqliyyat vasitələrini ən sərfəli qiymətlərlə sizə təklif edir. Avtosalon Oyuncaqlar Diyarı. Balalar nə istəyir? Biz bilirik. Uzun-uzadı taksi axtarışına artıq ehtiyac qalmadı. Çünki şəhərin ən sərfəli taksisi Ulduz 1188 Güvən Taksi var. Biz müştərilərimizin bizdən nə istədiyini dəqiq bilirik. Sifariş edirsiniz, şəhər daxilində sürücülərimiz sizə 7-10 dəqiqə ərzində yaxınlaşır. İnanmırsınız? Yoxlamaq üçün sadəcə Ulduz 1188 nömrəsini yığmağınız kifayət edir. Sifarişinizi eləcə də mobil uyğulama ilə edə bilərsiniz. Uyğulamanın ən müsbət cəhəti odur ki, sürücünü müştəriyə yönləndirmə vaxtını qısaldır. Sizin və ailənizin güvənəcəyi yeganə taksi xidməti Güvən Taksi. Ulduz 1188. Banu Aptek. Sumqayıt şəhərində sağlamlığınızı düşünərək sizə həftənin 7 günü və 24 saatı yüksək keyfiyyətli, standartlara uyğun xidmət göstərir. Əsas işimiz insan səhhəti olduğu üçün aptekimizdə şərait, dərman vasitələrinin yüksək keyfiyyətdə saxlanılması üçün bütün göstəricilərə və gigiyenik qaydalara cavab verir. Banu Aptekdən ehtiyac duyduğunuzda lazım olan bütün dərman məhsullarını əldə edə bilərsiniz. Dərman vasitələri ilə birlikdə Banu Aptek sizə geniş çeşidli digər sağlamlıq məhsullarını da təqdim edir. Banu Aptekdə günün İstənilən saatı siz qan şəkərinizi, təzyiqinizi və hərarətinizi yoxlatdıra bilər, eyni zamanda ilkin tibbi yardım xidmətindən də yararlana bilərsiniz. Sumqayıt şəhərində sifariş edilən dərman və digər tibbi məhsulların da ünvana çatdırılmasını təmin edirik. Rusko ət və ət məhsulları Azərbaycan kalbasa və sosis məhsulları qida rasionunda ən çox istehlak olunan məhsullardandır. Ən müasir avadanlıqlarda ən yaxşı xam maldan istifadə olunmaqla hazırlanan ləzzətlər öz müştərilərinə çatdırılır. İstər manqal başında, istər təbiətdə, Rusko kalbasaları və sosisləri sizin gününüzü daha da dadlı edəcək. Onu da qeyd edək ki, Rusko ət və ət məhsulları halal sertifikatlı, yəni halal hologramlı məhsullardandır. Sizin bizə verdiyiniz dəyər sayəsində Rusko ləzzət və dadlı doktor, sirvelat və sosis çeşidləri ilə Azərbaycan bazarında öz yerini tutmağı bacarır. Skalyoz onurğanın lateral, sağa və ya sola doğru əyriliyi olub, eyni zamanda onurğanın öz oxu ətrafında rotasiyası, yəni hərlənməsidir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Müasir baxışlara əsasən tarakal nahiyədə, döş nahiyəsində kop bucağı 40 dərəcə üzəri olan hallar və bel nahiyəsində kop bucağı 30 dərəcə üzəri olan hallarda skalyozların cərrahi müalicəsi aparılmalıdır. Müasir skalyoz cərrahiyəsinin əsasında texniki yeni implantlar, naviqasyon sistemlər və müxtəlif sümük qrefləri dayanır. Xüsusilə qeyd etmək lazımdır ki, kiçik yaşlı uşaqlarda growing rod sisteminin, yəni böyüməyə imkan verən
rodların tətbiqi uşaqların böyüməsində, əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Eyni zamanda qızlarda gələcək doğuş və hamiləliklə bağlı heç bir problem müşahidə edilmir. Türkiyənin məşhur restoran və catering brendi Beyoğlu artıq Bakıda. Ailəlikcə rahat vaxt keçirib dünya mətbəxini dadacağınız lüks məkan. Xüsusi kebablar Beyoğlu'na özəl ocaqbaşı mangaldan birbaşa masanıza. Anında evinizin qapısına qədər çatdırıla biləcək özəl təndir yeməkləri keyfinizə bir keyif qatacaq. Hər həftə sonları canlı musiqi ilə sıla gecələrində çiğ köftədən dadaraq ən ləziz həftə sonunu yaşayacaqsınız. Türk və arabesk canlı ifaları ilə ruhunuz dincələcək. Biz çox eşidirik. Evdə valideynlərimiz olsun və yaxud da dost çevrəmiz olsun. Deyəndə ki, dişimi implant edəcəm, deyirlər, sən hələ nə yaşındır ki, indidən eləyirsən? Görəsən, hansı yaşdan eləyə bilərik? Gözəl sualdır. Bizə çox tez-tez rast gəlir bu sual. Deməli, çənə sümüklərinin, üst skeletlərinin inkişaf dövründən sonra, bitdikdən sonra, bu da 16-17 yaşa təsadüf edir. Nəinki diş əməliyyatları, hətta plastik əməliyyatlar da, rekonstruktiv əməliyyatlar da 16-17 yaşından sonra icra olunmağı məsləhət görülür. Ona görə də biz də implantasiyanı 17 yaşdan sonra eləməyi məsləhət görürük və 17 yaşdan sonra şəkildə gördüyünüz pasiyentdə, məsələn, diş sırası qüsuru var, dişlə anadan gəlmə aralıdır, seyrəkdir. Biz breketlər vasitəsilə birinci o aranı götürdük, sonra o geniş yer açdıq ora və ora implantlarımızı yerləşdirərək dişli çənəni biz bərpa elədik və bizim gənc pasiyentimiz artıq... Əvəzsiz təbəssümlə zövq alır. Ümumiyyətlə, yaş məhdudiyyəti varmı? Yəni, müəyyən bir yaş çatdıqdan sonra, o yaşdan sonra, misal üçün, implant etmək mümkün deyil. Yaş məhdudiyyəti ancaq söylədiyim kimi 17 yaşa qədər məhdudiyyət var. Amma bizim praktikamızda 78 yaşında, hətta 82 yaşında pasiyentlərimiz var. Bəli, üst skeletdə inkişaf dövrünə qədər olmaz. Yəni, heç bir yaş məhdudiyyəti yoxdur. Bizim şəkildə, indi ekranda görsənə, gördüyümüz bu bizim pasiyentimizdə. Düzdür, bu pasiyentdə uzun müddətdə iş prosesi olub. Hətta burada bütün etaplar var, necə dişsiz çənə olub, sonra əməliyyatlar yerləşdirilib, implantlar yerləşdirilib və sonda qapaq qoyulub. Yəni, biz biraz uzun proses getdik, çünki bu pasiyentimizdə digər əməliyyatlar da icra olundu. Ona görə növbət şəkildə də gördüyümüz kimi necə dişsiz çənə olub, indi implantlarla tam dişlər bərpa olunub. Bu pasiyentimizdə isə, pasiyentimizin 75 yaşı var, çox özünə baxan, gümrah insandır. Biz belə insanlara çox hörmət edirik, çünki ümumiyyətlə sağlamlıq, hər şey ağız boşluğundan başlayır. Çünki biz qidanı ağız boşluğundan qəbul edirik. Əgər ağız boşluğumuzda sağlamlıq yerində olmasa, biz təbii ki, həzm sistemimizi pozacaq, mədə bağırsaq sistemimiz və s. hamısı sıradan çıxacaq. Bu pasiyentimizin 75 yaşı var və o, normal, sağlam qıdalanmaq istəyir və biz implantlarımızı yerləşdirdik, 3 ədəd implant yerləşdirdik və çox rahatlıqla qıdalanır. Elə də tamaşaçılar, ümumiyyətlə, yaşın fərqi yoxdur. İstənilən yaş kateqoriyasında xoşa gəlməz dişlərdən əziyyət çəkən insanların həm də psixoloji sarsıntıları olur. Çünki ürəkdən təbəssüm edə bilmirlər, kollektiv içərisində rahat bir şəkildə söhbət edə bilmirlər, çünki çəkinirlər dişlərindən. Və uzun müddət çıxan protezdən istifadə edən insanlar var ki, onlar diskomfort yaşayırlar, yəni o komfortu bilmirlər, yəni rahatçılıqları artıq itib. İmplant vasitəsi ilə bu protezlərdən və bu rahatlığı əldə etmək mümkündür mü? Bəli, çox gözəl sualdır. Demək olar ki, pasiyentlərimizin əksər hissəsi artıq bu protezlərin əziyyət çəkən insanlardır. Uzun müddət protez taxırlar, onlarda bir diskomfort, bir kompleks hissi var ki, birdən kimsə bilər, mənim ağzımda protez var və yaxud da ən qorxduqlarıdır ki, cəmiyyət içində qorxurlar ki, birdən protezləri düşər və s. Yəni, bu cür bizə suallar verirlər, öz, belə deyək də, dərdlərini bizə bildirirlər. Çünki həqiqətən çox böyük kompleks yaşayırlar. Və bu diskomfort hissi, hətta yaş artdıqca insanların damaqlarında
rezopsiyalar, sorulmalar baş verir. Buna görə artıq protezi taxa bilmirlər. Protez onların diş ətlərini, damaqlarını əzir. Dişlər düzgün qidalana bilmirlər. Normal, yəni artıq yaş artıb, bunlar yəni gözəllik belə deyək də axtarmırlar. Bunlara rahatlıq lazımdır, yemək olsun. Və bunları çox böyük ciddi problemlər yaşayır. Ona görə biz onlarda və bunların rengində gördüyümüz kimi, məsələn, bu pasiyent çox yaşlı bir pasiyentdir. Bunun çənə sümü demək olar ki, sümü yoxdur. Yəni, ümumiyyətlə, biz implantı yerləşdirmək üçün bizə minimum 8 mm çənə sümünün uzunluğu lazımdır. Ki, biz ora normal implantları yerləşdirək və normal qidalansın. Lakin uzun müddət protez taxan insanlarda çənə sümüyündə atrofiyalar olur və biz onları yeni metod olan Olumfor, yəni 4 implantla biz onların çənəsindəki dişsizliyi götürüb, biz implant üstü protezlər eləyərək onları bu əzabdan, bu diskomfortdan xilas edirik. Azad edə bilərsiniz. Bəli, tamaşaçılar, əgər siz də komfort əldə etmək istəyirsinizsə, rahatlıq əldə etmək istəyirsinizsə, o zaman mütləq doktora müraciət edə bilərsiniz. Aşağıda gördüyünüz nömrələrlə əlaqə saxlayaraq ətraflı məlumat da əldə etmiş olacaqsınız. Doktor, burada mənim bir sualım yarandı. Söylədiniz ki, çıxan protezlərdən implantlara yəni keçmək mümkündür. Bir yuxarı çənə sümüyünü misal üçün nəzərdə tuturam. Ora neçə implant yerləşdirmək olar? Bunu da özüm üçün dəqiqləşdirmək istəyərdim, həm də tamaşaçılar üçün. Əgər çənə sümümüz varsa, hər şey normalsa, biz istədiyimiz çənə hündürü və eni varsa, biz ora 8 implant yerləşdirə bilərik maksimum bir çənə. Lakin söylədiyim ki, bəzən atrofiyalar olur, çənə sümündə yer olmur, rezorpsiya olub. Biz onda 4 implantla, yəni all on four, hər şey 4-ün üzərində konsepsiyayla da eləyə bilərik. Amma bu ancaq çənə sümü atrofiya olmuş pasiyentlərə məsləhət görür. Əgər pasiyentlər yaxınlaşa bilər ki, məsələn, mənim maddi durumum yol vermir, onlar 4 implantla həll edeyim. Əgər çənə sümüyü normalsa, sümüyü hündürlüyü varsa, amma məsləhət olar ki, 8 və yaxud da 6 implantla biz onları yerinə yetirək. Daha gözəl və daha rahat olsun deyə əziz tamaşaçılar. Bir çox hallarda isə implantdan qorxunu, belə deyək, pasiyentlərdə yaradan bir şey olur, çoxlu qanın çıxması. O qorxu onlarda fobiya olur ki, kəsiklər olacaq, tikişlər olacaq, amma biz bilirik ki, siz belə deyək, heç bir kəsik olmadan da gözəl bir implantları yerləşdirirsiniz pasiyentlərə. İstərdim ki, bu haqda daha ətraflı məlumat ilə siz özünüz verəsiniz. Bəli, bizim insanların ən qorxduğu bir proseslərdən biridir. Mən də çox qorxam, hazırda danışarkən belə artıq mənim qorxu deyir. Kəsik və tikişlərim qoyulmalıdır. Hətta soruşmalar, doktor, əməliyyat necə keçdi, implantımız necə iyiləşdi, soruşurlar ki, doktor, necə tikiş qoydunuz? Ən qorxduqları odur. Ümumiyyətlə, müasir günümüzdə dünya standartlarına cavab verən klinikalar Azərbaycanda hal-hazırda çoxdur. O cümlədən bizim klinikamızda demək olar ki, ən son yeniliklərlə, 3D tomografiyayla, yəni əməliyyatdan öncə biz pasiyentləri 3D, öncələr 2D rengen idi, artıq 3D rengendir, tomografiyadır. Biz artıq kompüterdə öncədən proqramlaşdırma edirik, öncədən artıq proqramda biz çənəni sağa, sola, içərisindən keçən sinirin yerini ayırt edə bilirik. Tam təhlükəsiz, tam steril şəraitdə biz artıq əməliyyatlarımızı icra edirik. Biz cərrahi şablonlar deyilən bir əməliyyat prosesi var ki, biz ondan istifadə edirik. Bu nədir? Məsələn, pasiyentlərimiz kəsikdən qorxurlar və yaxud da ki, bir diş itirilib. Yəni, kəsik ehtiyac yoxdur kəsiyə, çünki kəsik olur, əlavə travma falan ola bilər. Biz onları öncədən 3D tomografiya eləyib, onları cərrahi şablon hazırlayıb. Bu, şəffaf bir kappalardır, şəkildə gördüyümüz kimi. Onun üzərində xüsusi dəlik olur. Biz dişimiz olmayan nahiyə o dəliyi yerləşdiririk və onun üzərindən xüsusi burğacla deşilərək ora implant qoyulur. Yəni, heç bir kəsik, qan, heç bir şişkinlik əməliyyatdan sonra olmur. Xəstələr həm o qorxu hissindən götürülür, həm də ki, bizim sağlama prosesimiz daha sürətli olur. Və ümumiyyətlə, biz əməliyyatlarımızı sedasiya altında eləyirik, yəni anesteziya, belə deyək, el arasında narkoz deyirlər, xəstələrə vena daxili xüsusi anesteziya olur, xəstələr relaks vəziyyətində olurlar, ağrı, qorxu, həyəcan hissi olmur onlarda və biz çox əyləncəli şəkildə əməliyyatlarımızı icra edirik. Doktor, dişlər çəkildiyi zaman implant yerləşdirilmək olarmı? Bu doğrudur mu? Gözəl sualdır yenə. Bugün çox maraqlı suallar hazırlamışsınız. Ümumiyyətlə,
dünyada tibb çox inkişaf edir, günü-günə inkişaf edir. Stomatolog demək olar ki, bu tibb sahəsinin ən sürətli inkişaf edən bir sahəsidir. Öncələr biz dişləri çəkəndən sonra 3 aydan 6 ay arasında gözləmə müddəti var idi ki, yenidən orada çənə sümüyü əmrə gəlsə formalaşsın. Və bəzən pasientlər artıq bezirdi gözləməkdən. Məcbur olurdular sağlam dişlərini sinirləyə çıxırdı, əvvələ sinir çıxardırdılar, körpü var, protez edirdilər. Lakin indi artıq elm çox inkişaf edib, stomatologiya araşdırmalar çoxdur. Ümumiyyətlə, artıq dünyada tendensiya araşdırmaların üzərindədir. Və indi hal-hazırda, məsələn, pasientlərimizin bir çoxları, bizi izləyənlər də var hətta, dişləri qırılıb, məsələn, diş ətinin altına qədər diş əti çürüyüb, qırılıb dişlər. Biz tomografiya edirik, yenidən plan qurduq, bizə lazım olan hündürlüyü ölçdük və diş çəkilir, həmin yerinə implant qoyulur. Və hətta üzərinə həmin müvəqqəti diş taxılır. Pasient bizə dişsiz gəlir, klinikamızdan dişindən ayrılır. Dişindən ayrılır. Məsələn, bu şəkildə gördüyümüz bir pasientdir. Bu, rezarsin formali ilə müalicə olunub bu diş. Qonşu dişdə ağ rəngdə, bu isə qızarır. Bu, sovet dövründə bu materialdan çox istifadə edirdilər. Yəni, biz rəngin elədik, dişdə ağrılar var. Rəngin elədik, gördük, köklərində sorulma, yəni rezorpsiya var. Yəni, bu, bizə yararsız bir diş olacaq. Ən azından biz bu dişi saxlasaq, bəzən pasientlər deyir ki, doktor, dişimi saxlayın, nə qədər gedər-gedər. Bizdə ən çox sevilən sözlərdən biridir ki, nə qədər gedər-gedər. Lakin, bu dişin bizdə qalmağının ziyanı nədir? İlk öncə bunun kökündə sorulma gedir. Bir infeksiya ocağı yaranır. Və o, dişin ətrafında bütün çənə sümüyünü başlayır, belə deyək, zədələməyə. Və biz bu diş artıq bir neçə ildir, tutaq ki, biz 2 il bunu saxladıq məcbur şəkildə. 2 ildən sonra çəkiləndə biz artıq onun yerinə heç bir implant yerləşdirə bilməyəcək. Yerləşdirə biləcəyik. Bunun üçün əlavə çənə sümüyünə sümüklər köçürülməlidir. Çənə müəyyən yerinə başqa yerə sümük köçürülməlidir. Proses daha da artır, daha çox zədələnir. Və onun üçün biz qərara gəldik və bu sözlərimizi pasientimizə çatdırdıq, başa saldıq. O da bizlə razılaşdı. Gördüyümüz ki, dişi hələ çəkmədən biz onun mərkəzindən bir deşi açdıq. İmplantın burğacını saldıq ora, onun yerini açdıq və yeri açılandan sonra dişi çəkdik və həmin nahiyyə bir implant yerləşdirdik və həmən də üstündən müvəqqəti qapaq düzəltdik və yaxud da düzəltməyə bilərik, o əməliyyatın gecişatından asıldı, bizə lazım olan orada prosedurlar var, əgər o bizi qanə edirsə, biz həmən üzərinə diş düzəldirik, eləmirsə biz onu saxlayırıq, 3 aydan sonra üzərini düzəldirik. Və bu tip xəstələrimiz daha çoxdur. Dişsiz gəlirlər, dişlə gedirlər, bir neçə diş çatışmır, çəkirik. Ya həmin gün əməliyyat vaxtı və yaxud da 2 gün sonra müvəqqəti qapaqlar taxırıq. Xəstələr implantdan ümumiyyətlə sağalma müddəti 3-6 ay arasında dəyişir. 2-6 ay daha doğrusu, çünki bəzi implantlar var ki, protokolunda 2 aya yükləmək olar. Və biz o sağalma müddətində xəstələrimiz, sizin kimi, məsələn, televiziya insanlardır, müştərilərlə münasibətdə olan insanlardır. Ona görə biz onları dişi saxlaya bilməliyik, müvəqqəti dişlər düzəldirik və o sağalma müddətini müvəqqəti dişlərlə keçirirlər. Sonra 4 aydan sonra, 5 aydan sonra bəzən biz ikinci etap əməliyyatlar edirik də, sümük köçürürük ora, süni sümüklər. Onun üçün bir az gözləmə müddəti var. Ona görə biz 4 aydan sonra müvəqqəti qapaqlarımızı çıxardıb, artıq daimi qapaqlarımızı taxırıq və öz həyatımızda davam edirik. Doktor, söylədiniz ki, daimi qapaqları da taxırsınız. Mən istəyərdim ki, bunu dəqiqləşdirəm tamaşaçılarımız üçün. Nə qədər müddəti həmin implantları istifadə etmək mümkündür? Ömrü nə qədərdir? Maraqlı sualdır. Məsələn, pasient yaxınlaşır, 23 yaşı var, dişi yoxdur, implant eləyir. Deyir, doktor, bu nə qədər gedər? Bir 15-20 il gedər. Deyirəm ki, orqanizm, ümumiyyətlə, orqanlarımız çox möhkəm, mükəmməl bir orqandır. Yəni, diş də bunların içində ən möhkəm bir orqandır. Deyirəm, pasientimizə söyləyirəm ki, əgər 23 yaşında biz sağlam dişimizi itirmişiksə, düzgün fırçalamamışıq, vaxtında müalicə elətdirməmişik, yəni, laqeyt yanaşmışıqsa ağız boşluğumuza, biz ən baxalı implantı da eləsək, ən böyük bir proseduranda eləsək, biz o implantı itirə bilərik. Xüsusi implant üçün fırçalar var, xüsusi gigiyenik vasitələr var ki,
biz onları mütəmadi eləməliyik. Necə dişlərimizi yuyuruq, eləcə də implantlarımıza qulluq eləməliyik. Bəzi pasientlərdə belə bir tendensiya var ki, əgər mən bu qədər xərc qoymuşam, implant eləmişəm, mən yumamalıyam. Yəni, bu, onda mənim dişimdən nə fərq oldu ki bunu? Yox, bu yanlışdır. Ümumiyyətlə, ağız boşluğu xüsusi diqqət tələb edən bir orqandır. Çünki biz tüpürcəyimiz, tüpürcəyin tərkibində turşuluq, qidaların tərkibindəki mikroorqanizmlər və s. bunlar hamısı bilavasitə içkilər, energetik içkilər, tütün məmulatları, şokoladlar və s. bunlar hamısı bilavasitə bizim diş ətimizdə, dişlərimizə zərər verir. Ona görə mütləq dişlərimiz düzgün fırçalanmalıdır, eləcə də implantlarımız. Əgər bunlar normal olsa, bizim implantlarımızın ömrü çox uzun ola bilər. Necə ki, Brani Markın implantı 40 ildən çox müşahidə dövründə ağız boşluğunda qalıb, eləcə də hər bir implantını saxlamaq olar. Sadəcə olaraq, hər 6 aydan bir mütləq pasientlər implant olsa da, olmasa da, həkimə müraciət eləməlidir. Ümumiyyətlə, bir check-up olmalıdır. Bütün orqanizm, o cümlədən də ağız boşluğu bir müayinə olmalıdır, profilaktik. Diş daşları, diş yərpələri və s. İndi növbəti keçəcəyik ona. Elə ondan danışmaq istəyirəm. İndi yaz fəslini yaşayırıq və bu fəsildə xoşa gəlməz, belə deyək, diş ətlərində müəyyən xoşa gəlməz hadisələr yaşayırıq. Bu qanamalar olur, dişlərdə həssaslıq olur, eyni zamanda da xoşa gəlməz qoxu. Bunun üçün həkimə müraciət etdiyimizdə isə iynə ilə müəyyən vitaminlərdir falan da bu tipdə bir müalicə üsulu seçirlər və 5-10 gün ərzində iynələrlə müalicələr gedir. Bu nə dərəcədə doğrudur? Vaxtında verilmiş sualdır, çünki yaz fəslidir. Əfsuslar olsun ki, diş əti xəstəliklərlə çoxdur bizdə pasientlər. Bu həm energetik içkilər son illər çox qəbul olunur. Bununla bağlıdır, siqaretlə bağlıdır, acı qidalarla bağlıdır. Ümumiyyətlə, bir neçə faktorlar var. Diş daşları və ərplər, bunlar dişin üzərində yapışır, hopur və sonradan bizdə diş əti xəstəliklərinin yaranmasına səbəb olur. Ümumiyyətlə, statistika göstərib ki, bir insan ünsiyyətdə olan zaman ilk diqqəti çəkən gözdür, saçlardır, həm duruşdur, danışıqdır. Bunların içində ən çox faiz, 42% gülüşə düşür. Əgər gözəl təbəssüm, səmimi təbəssüm varsa, sən qarşındakı insana inandıra bilərsən. Bu gənc pasientimizdir, çox sevimli pasientimizdir. Amma əfsuslar olsun ki, bu düzgün müalicəni bilməyib. Çünki buna həkimlərimiz, bəzi həkimlərimiz hələ də, bugün də damaqlarına antibiotik vururlar 10 gün, vitamin C vururlar. Və başqa-başqa preparatlar vururlar. Pasientlərdə günah yoxdur, çünki pasientləri həkimlər yönəldir, həkimlər düzgün yönəltməlidir. Ümumiyyətlə, buradan səslənirəm bütün pasientləri, bizi izləyənlərə. Əgər hansısa həkimsin damağınıza 10 gün müddətində antibiotik vurmaq istəyirsə, vitamin C vurmaq istəyir və s. bu tip dərmana vurmaq istəyirlərsə, sadəcə olaraq, əgər o həkimlə münasibətiniz varsa, ona başa salın ki, bu metod artıq yoxdur və yaxud da həkimizi dəyişin mütləq. Çünki belə bir müalicə metodu yoxdur. Əminliklə deyirik, artıq dünya standartlarında, dünya praktikasında bu 50 ildən çoxdur ki, istifadə olunmur. Bizdə Sovet dövründən qalmış bir müalicə metodu bu. Qətiyyən yanlışdır. Qətiyyən bu metodundan diş ətlərinizi müalicə eləməyin. Çünki travmadır. Düşünün, əgər biz damağımıza iynə vururuqsa antibiotik və onu tabletik şəkildə qəbul etsək, təsir mexanizmi eynidir. Yenidən qana keçir, gəlir diş ətinə təsir edir. Yəni, biz qəbul edəsək, eyni prosesdir. Ona görə olmaz. Bu gənc pasientimizdə də diş ətlərində artıq qızarmalar var, ağızdan pis qoxu gəlir, ona artıq kompleks verir. Və biz artıq bu pasientimiz gəldi, biz növbət şəkildə görürsünüz ki, necə təmizlədi, profesional gigiyen aparılır, diş daşları təmizlənir, airflow olunur, xüsusi tostdan yüksək təzyiqdə su ilə o ərplər təmizlənir və xüsusi alətlərlə kürətəj olunur. Yəni, ətin altında olan, diş ətinin altında görsəməyən diş daşları, ərplər xüsusi alətlə kürətəj olunur, qapalı kürətəj edilir. Yəni, diş ətin müalicəsi bundan ibarətdir və hər 6 aydan bir biz diş ətlərimizi, diş daşlarımızı təmizləsək, bizim nə ağız qoxumuz, nə diş ət çəkilmələrimiz olacaq, nə də ki, belə qorxunc bir vəziyyət alacaq. Görünüş almayacaq. Tam əminliklə deyirəm ki, diş ətinizə iynə vurdurmayın. Bəzi pasientlərimizə biz birini bildirəndə deyilə, doktor, mən ömrü boyu, yəni mənim 50 yaşım var, mən ömrü boyu diş ətlərimə iynə vurmuşam, gözəl də effekt verim. Düzdür, siz effekti alırsınız. Amma siz o diş ətinin altındakı daşlar təmizlənməsə, oradakı infeksiya təmizlənməsə, inandırım sizi, siz bir aydan sonra, üç aydan sonra yenidən həmin problemlə
qarşılaşacaqsınız və daha ciddi olacaq. Artıq proses çənə suyu ilə keçəcək. Düşünün, ərp dişin üzərindədir, təmizlənmədi. Keçdi diş ətimizə. Başladı diş ətimiz qızarmağa. Ağızdan başladı pis qoxu gəlməyə, dişlərimizi yuyan zaman qanaxmalar və s. Yenə müalicə eləmədik. Proses keçdi çənə suyu ilə. Nə olacaq? Çənə suyumuzda başlayacaq atrofiyalar. Və dişlərimiz laxlayacaq. Gənc yaşda biz qalacaq dişsiz. Əsasən də fəslin dəyişkənliyi zamanı çənə sümüklərində bu hissələrdə hər kəsdə ağrılar olur. Həmin ağrılar çəkənlərdən, ona görə bilirəm, əsas tamaşaçılar həmin səhvləri etməyə lazım deyil, peşəkarlara müraciət eləyin mütləq. Və hazırda vaxt çarxımızındır. Yəni çarxımızı izləyək, söhbətimiz davam edəcək. Müasir stomatologiyanı foto çəkilişsiz, ümumiyyətlə, foto protokolsuz təsəvvür etmək olmur. Çünki bütün işlər digital smile design-ı, yəni ki, rəqəmsal hesablanır. Biz də pasientlərimizdə işdən öncə, prosedura başlamamışdan öncə şəkillər, videolar çəkilərək sonda dişi necə olacaqsa biz ona öncədən planlayırıq. Əməliyyatlarımızı sedasyon anesteziya altında aparırıq. Pasientlər xüsusi relaksantlar vurularaq əməliyyat prosesində heç bir ağrı, qorxu və həyəcan hissi keçirmirlər. Klinikamızda dünyanın ən son texnikasından təchiz olunub, bütün cihazları var. 3D volumetrik tomografiyası var ki, bütün pasientlərimiz implantasiyadan əvvəl tomografiya olunaraq sinirlərin, çənədəki olan boşluqların harada yerləşməsini öncədən qeyd edirik. Mütləq hər 6 aydan bir həkim müayinəsində olun, ağız boşluğunuzu, diş daşlarınızı təmizləyin, ağız hiqiyenasına fikir verin, hər yaşda gülümsəməyi bacarın. Son zamanlarda məşhur olan diş ağartma üsulları var. İstərdim biraz bu haqda danışaq və bunların nə kimi ziyanları var dişlərə? Diş ağartma müasir dövrdə hər kəs artıq özlərində işləyir, hər kəs istəyir gözəl görsənsin, hamı istəyir cəmiyyətdə bir yer mövqə tutsun. Ona görə də ağ dişlər, bəyaz dişlər günümüzdə çox dəbal. Ümumiyyətlə, dişlərin ağardılmasının bir neçə üsulu var. Yəni, normal 6 aydan bir gəlib diş daşları təmizlənir, xüsusi fırçaların diş ərfləri gedir. Yəni, bizim öz ana dişimiz nə rənglisə, o rəngi olur, sadəcə üstündəki ərf gedir. Var kimyavi təmizləmə üsulları, xüsusi gellərdə qarışdırılır, lakin həkimin nəzarət altında, yəni klinika şəraitində olmalı, çünki onun tərkibində peroksid çoxdur, o bizim diş ətimizə düşsə, zədələyə bilər, yandıra bilər. Ona görə xüsusi qoruyucularla diş ətlərimiz germetik bağlanır və o gel, xüsusi gel çəkilir diş ət. Və 35-40 dəqiqədən sonra bizim dişlərimiz bir neçə rəng açılır. Və gördüyümüz pasiyentdə bu əvvəlki variantıdır, vəziyyəti bu isə ağarlıqdan sonra. Bu ağarlıqdan həmən sonradır. Lakin biz mütəmadi pasiyentimizlə gəlir, gedir. İndi 3 ay keçib üstündən dişlərinin rəngi indikindən daha da ağarıb. Yəni, çox gözəl effekt almışıq. Bu, zoom cihazı vasitəsilədir. Xüsusi bir cihazdır. Geli sürtdürük dişlərimizin üzərinə və xüsusi işıqlarla dişin üzərinə gəlir. Yarım saat fasiləsiz işıq ora təmas eləyir. O prosesi daha da aktivləşdirir. Yəni, bizim ağartma metodlarımızdan biri də odur. Və çox gözəl effekt verir. Düzdür, ilk bir neçə gün bizdə həssaslıq ola bilər, lakin xüsusi gellər vasitəsilə o həssaslıq da götürülür. Bunun nə kimi ziyanı var və yaxud da xeyri var? Bu proseslər ümumiyyətlə ildə bir dəfə, 2 ildən bir keçirilməlidir. Tez olduqca bizim dişlərimizə həssaslıq yarana bilər və yaxud da hansısa dişlərimizin boynunda çəkinmələr ola bilər, həmin nahiyələrə düşsə, sonra dişimizdə ciddi ağrılar ola bilər, sinir çıxmağa məcbur olacaq. Lakin belə heç bir əks göstəriş yoxdur. Biz sərbəst dişlərimizi ağarda bilib, sərbəst gülümsəyə bilərik.
Əlbəttə, sərbəst gülümsəməyin sirri Hüseyin doktordadır və onun üçün də sadəcə aşağıda gördüyünüz nömrə ilə əlaqə saxlayaraq ətraflı məlumat almağınız kifayət edir. Hazırda isə vaxt dostlarımızındır. Uzun-uzadı taksi axtarışına artıq ehtiyac qalmadı, çünki şəhərin ən sərfəli taksisi Ulduz 1188 Güvən taksi var. Biz müştərilərimizin bizdən nə istədiyini dəqiq bilirik. Sifariş edirsiniz, şəhər daxilində sürücülərimiz sizə 7-10 dəqiqə ərzində yaxınlaşır. İnanmırsınız? Yoxlamaq üçün sadəcə Ulduz 1188 nömrəsini yığmağınız kifayət edir. Sifarişinizi eləcə də mobil uyğulama ilə edə bilərsiniz. Uyğulamanın ən müsbət cəhəti odur ki, sürücünü müştəriyə yönləndirmə vaxtını qısaldır. Sizin və ailənizin güvənəcəyi yeganə taksi xidməti Güvən Taksi. Ulduz 1188. Banu Aptek. Sumqayıt şəhərində sağlamlığınızı düşünərək sizə həftənin 7 günü və 24 saatı yüksək keyfiyyətli, standartlara uyğun xidmət göstərir. Əsas işimiz insan səhhəti olduğu üçün aptekimizdə şərait, dərman vasitələrinin yüksək keyfiyyətdə saxlanılması üçün bütün göstəricilərə və gigiyenik qaydalara cavab verir. Banu Aptekdən ehtiyac duyduğunuzda lazım olan bütün dərman məhsullarını əldə edə bilərsiniz. Dərman vasitələri ilə birlikdə Banu Aptek sizə geniş çeşidli digər sağlamlıq məhsullarını da təqdim edir. Banu Aptekdə günün istənilən saatı siz qan şəkərinizi, təzyiqinizi və hərarətinizi yoxlatdıra bilər, eyni zamanda ilkin tibbi yardım xidmətindən də yararlana bilərsiniz. Sumqayıt şəhərində sifariş edilən dərman və digər tibbi məhsulların da ünvana çatdırılmasını təmin edirik. Erz Ofis Mebel sizin ofisinizi rəngarəng etmək üçün çalışır. Keyfiyyət, müasirlik və rəngarənglik bir ünvanda. Rahat və orijinal dizaynlı kreslo təchizatını da yalnız bu məkanda əldə edəcəksiniz. Bir sözlə, rəngarəng, kreativ dizayn, müasirlik və keyfiyyət artıq bir addım qədər yaxındır. Sədərət Ticaret Mərkəzi Es Mebel. Seçilməyi sevənlərin məkanı. Sağa və ya sola doğru əyriliyi olub, eyni zamanda onurğanın öz oxu ətrafında rotasiyası, yəni hərlənməsidir. Müalicəsi iki istiqamətdə aparılır, konservativ müalicə və cərrahi müalicə. Konservativ müalicə, fizioterapevtik müalicə, korset müalicəsi, müxtəlif müalicə və bədən tərbiyələri və s. aid edilir. Cərrahi müalicə isə onurğada cərrahi olaraq onurğa sütununun korreksiyasından ibarətdir. Müasir baxışlara əsasən tarakal nahiyədə, döş nahiyəsində kop bucağı 40 dərəcə üzəri olan hallar və bel nahiyəsində kop bucağı 30 dərəcə üzəri olan hallarda skaliozların cərrahi müalicəsi aparılmalıdır. Müasir skalioz cərrahiyəsinin əsasında texniki yeni implantlar, naviqasyon sistemlər və müxtəlif sümük qrefləri dayanır. Xüsusilə qeyd etmək lazımdır ki, kiçik yaşlı uşaqlarda growing rod sisteminin, yəni böyüməyə imkan verən
rodların tətbiqi uşaqların böyüməsində, əməliyyatdan sonra uşaqların böyüməsində heç bir problem törətmir. Eyni zamanda qızlarda gələcək doğuş və hamiləliklə bağlı heç bir problem müşahidə edilmir. Rusko ət və ət məhsulları Azərbaycan kolbasa və sosis məhsulları qida rasionunda ən çox istehlak olunan məhsullardandır. Ən müasir avadanlıqlarda ən yaxşı xam maldan istifadə olunmaqla hazırlanan ləzzətlər öz müştərilərinə çatdırılır. İstər manqal başında, istər təbiətdə, Rusko kolbasaları və sosisləri sizin gününüzü daha da dadlı edəcək. Onu da qeyd edək ki, Rusko ət və ət məhsulları halal sertifikatlı, yəni halal hologramlı məhsullardandır. Sizin bizə verdiyiniz dəyər sayəsində Rusko ləzzət və dadlı doktor, sirvelat və sosis çeşidləri ilə Azərbaycan bazarında öz yerini tutmağı bacarır. Bəli, əziz tamaşaçılar, bizimlə birlikdə tibb elmləri doktoru, ağız və üz-çənə cərrahı, estetik stomatoloq, implantoloq Hüseyn Hüseynzadə idi. Təşəkkürümü bildirirəm gəldiyiniz üçün doktor. Çünki bir saatımız necə bitdi, necə gəldi, necə getdi, yəni buna xəbərimiz olmadı. Çox sağ olun ki, bir saatınızı bizə ayırdınız. Siz sağ olun, çox maraqlı oldu veriliş. Sizə də uğurlar arz edirəm. Sonda patientlərimizə demək istəyirəm ki, çalışın hər yaşda gülümsəyə biləsiniz. Sağlamlıq dişlərdən başlar. Təşəkkürümüzü bildirir, çox gözəl söylədi. Hər yaşda gülümsəmək lazımdır. Əziz tamaşaçılar, gözəl təbəssüm arzu edirik hər kəsə. Gözəl təbəssümün sirrini artıq söylədik. Kimdədir, haradadır, sizə isə sadəcə müraciət etmək qalır. Bir saatımızda belə xərclədik. Özünüzdə müğayət olun. Xudafiz. Xərci var, efirdədir. Xərci təhsil haqqında danışacaq. Tamamlığınızın gözəlliyinizin sirlərini danışacaq. İstədiyi işin arxasınca gedir, qur qazanır. Xərci var, efirdədir.